Bu günədək döyüş bölgəsindən 314 Azərbaycan hərbiçisinin 775 isə Ermən hərbiçisinin məyidi çıxarılıb. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun rəhbərinin müavini Eldar Səmədov hazırda bu prosesin davam etdiyini açıqlayıb. Qeyd edək ki, Dövlət Başçısı İlham Əliyevin göstərişi ilə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində 2020-ci il dekabrın 14-də Azərbaycan Respublikası respublikasının 14 vətəndaşı Erməni əsirliyindən və girovluqdan azad edilərək Bakıya gətirilib. Onlardan 12 nəfəri Vətən müharibəsində müxtəlif səbəblərdən əsir düşmüş, 2 nəfəri isə 2014-cü il iyul ayında Kəlbəcər rayonunun ərazisində girov götürülərək qeyri-qanuni həbs edilmiş Dilqəm Əskərov və Şahbaz Quliyevdir. Azad edilmiş vətəndaşlarımız hazırda dövlət tərəfindən hər tərəfli diqqət və qayğı ilə əhatə edilməklə müayinə və müalicə olunur, sağlamlıqlarını bərpa edirlər. Əsirlərin azad edilmə prosesində isə bütövlükdə 54 erməni əsir azad edilib. Onlardan 6 nəfəri 2020 Sentyabrın 27-sindən əvvəl Azərbaycan ərazisində saxlanılmış şəxslərdir. Bundan başqa, Ermənistan silahlı qüvvələrinin geri çəkilərək döyüş bölgəsində köməksiz vəziyyətdə qoyub getdikləri, ağır xəstə olan 2 nəfər yaşlı erməni mülki şəxs Azərbaycan tərəfindən yerləşdirildikləri xəstəxanada aldıqları müalicəyə və həkimlərin hər tərəfli səylərinə baxmayaraq vəfat etdikləri üçün məyitləri beynalaxaq təşkilatların vasitəçiliyi ilə qarşı tərəfə təhvil verilib.